Rafik kişi bu Mahamma Seyit Hoşraev. Böyle bir doktor var mı Rizvan kişi? Koşraev Mahamma Seyit. Yok. Ama səhv etmirəmsə ötən sezonda Tamara xanım demişdi axı ki, belə bir həkimi çağırdıq ama gelmedi. Evə çağırdıq, gelmedi. Mikrofon, mikrofon. Ups, apardınız, kabul edemedi. Sana deyiniz, kağızlarını getirdik. Kaşlayı. Koşlayı. Mahamma Seyid. İlk önce eve çağırmıştınız da onu. Bəli. Eve gelmedi de, xayiş edirəm. Eve gelmedi. Xeyir. Dedi, xəstələrim var. Dedi, xəstələrim var. Sonra apardı zora. Mən dedim, adi o kağızları gətsən. Dedim, mən kağızları apardım. Dedi, xəstəni mən görməliyəm, dedi. Mən də maşına qoyub gətirdim. Baxdı, dedi, yox. Təcili yardıma çatdır, dedi. Bir defa təcili yardımı xəstəxanaya koyduk. Efirə bağlanan kim idi? Neden? Bizim efirimizə keçən mövsümdə. Həkim mi? Neydi az onun? Mutuxub. Rafael doktor. Rafael doktorun Mutuxub. Nədənsə bu Koşayevdi, Koşlayevdi, nədir? Hiç bunun adını hiç biz de unuttuk getdi. Baxmıyordu o. Yani yolda bet dedi, təcili yardımı xəstəxanaya yapardı. Yolda belə qəbul etmədi. Bəli, bəli. Yoldan hiç kapısına girmediniz. Yok, xəstəxananın qabını apardım, dedi bu mənlik döydü, o xəstəxana yapar dedi. Nətər, ne olmuşdu ki o dedi ki mənlik deyil? Bilmiyorum, baxdı, yani maşının içindəcə baxdı, uşağa baxdı, anası da yanındaydı uşağın. Baxdı, dedi, təcili yardıma çatdır dedi. Anası da yanındaydı. Biz de bir yerdeydik. Hem baxdı elədi, dedi, yox, təcili yardıma aparın. Neye esasen dedi? Kız bilmedi, ne... özü bilirdi. Ne eliyipse özleri eliyipdi. Neye esasen dedi? De kız hansı vəziyyətdəydi ki, dedi ki, aparın. Kız ağır vəziyyətdəydi, çok ağır vəziyyətdəydi. Huşu üstünde döyülürdü, sayaqlayırdı. Harasına el vururduqsa götürən vaxıda her yeri ağrıyordu o uşağın. Qışqırırdı? Bəli, qışqırırdı, ağlayırdı. Ağrıdan ağlayırdı. Daha qılçasına da dəyəndi ağlayırdı. Hı-hı. Ve həkim de ona baktı. Baktı, hele sadece maşında baktı. Dedi, mənlik de öldü, dedi, aparın deyi təcili yardıma. İndi özü bilir, da ne elibsə her şeyi özü bilir, gizlətməkle döyüldü. Mən bir düşüncəmlə, Xoşqədəm xanım, mən çox fikirləşdim, mən buradan da Balakana gedəndə, mən çox fikirləşdim. Bu Nərminin döyülməğidir, ölümüdür, təşkilatçısı özüdür. Bəli. Necə? Bu Nərminin döyülməsində də, ölümündə də təşkilatçısı özüdür. Rizvan kişi. Bəli, bəli, hər şey ört-basdır eləməklə deyil. Mən bilirəm ki, bunun əli ilə olubdur. Sehran bəy, xahiş edirəm. Aha, necə? Bəli, bunun əli ilə olubdur. Bu kişi əgər elədirsə, burada niyə oturubdur? O oturur, gülməklə deyil, utanmır gülməklə deyil. O əsəbdən onun üzündə əgər dodaqlar belə getsə... Xoşqədəm xanım, onda heç bir əsəb yoxdur. Əsəb yoxdur mu? Xoşqədəm xanım, onda heç bir əsəb yoxdur, bütün sirrləri də bilir, boş-boşuna da vaxtı da gecikdirməsin. Allah var göydən baxan. Xoşqədəm xanım, yox, olmaz, bircə saniyə Allah var göydən baxan. Yox, Rizvan kişinin yani o cür stres yaşaması normaldır. Söhbət onun... Xanım, o heç nə də stres yaşamıyor. Stresi nəyə görə yaşayır? O uşağın o vəziyyətdə salınmasınadır, qabaq qarşıda gələr. Yəni siz təşkilatçı deyirsiniz, yəni adamlar. Bəli, hər şey. Çünki axırıncı günü, axırıncı günü qızımı bizimlə danışdırdı. Son danışığı da uşağın oğuldu. Rafiq, bircə dəqiqə. Ondan sonra da getdi. Ondan sonra da bu mal dalı ilə getdi. Mal dalı ilə gedəndən sonra uşağın başına o iş gəlir. O uşağı bizdən yani siz... Necə? O uşağı bizdən bir xəsarət dəyib. Allah var göydən. Kim vurdu be? Allah var göydən. Allah daha demirəm burada ictimai nədir? Demirəm ben. Ayıbdır. Sən nə deyirsən? Uşağı o vəziyyətə salıbsınız. Allah var göydən. Göydən baxan Allah var. Allah başınıza daş salır. Allah var deyirəm. Danışmağa da yerim. Siz hər dəfə rayona gedib gələndən sonra bir xəbərlə gəlirsiniz. Bugün əvvəl deyirdin bilib sonradan, indi deyirsiniz birbaşa Rizvan kişi təşkilatçıdır. Bəli, onu təşkilatçı. O bilməyib, qeyri-mümkündür. Çünki mənim ailəmdə nəsə bir şey olsa, əvvəlindən də xəbərim olur, axırından da xəbərim olur.
Nədir o evdə nə problem yaranıbsa güya xəbəri yoxdur. Bütün hər şeydən də xəbər. O uşağa bizdən xəta olub. Yenə də bizdən xəsarət o uşağa dəyməyib. Yenə də deyirəm, hər şey yalanla deyir. O qızına qızımı silmişəm deyir, imtina eləmişəm deyir. O maşın söhbəti var idi, heç satılan maşın. Maşının sənədləşdirməyə deyib özü də qızı ilə gedibdi. Ondan sonra o zağranı götürməkdən ötə özü də iştirak elibdi, onu yola salmağında da özü iştirak elibdi. Buradan çıxıb. Səni mən meçidə aparacağım, mən and içəcəyəm, mən ondan xəbərim yox. Sən and iç, sən eləyirsən deyib. Allah sən vursun. Anda inanırsan, anda inanan adam uşağı o vəziyyətə salar, ha? Uşağı o vəziyyətə salar, məni də ağladı, mən cavabdəyəm. Əlləri qırılsın. Mən cavabdəyəm, yox, mən cavabdəyəm, sənin qızının bir telində düşməyibdir, gönlə vəziyyət alsın. O uşağı bizdən xəta olmayıbdır. Yalansa sənə nə deyim mən, eşitdinmi? Sən qırmızı sıfat, hər şeyə qadirsən. Mən, Rafiq, çox özür istəyirəm. Siz deyirsiniz ki, Rizvan müəllim bütün sirləri bilir. Ola bilsin, sirləri bilir. Amma, bu döyülmədə o iştirak etməyib. Belə bir döyülmənin təşkilatçısı olmaq ehtimalı sıfır. Seyrə müəllim, sizə böyük hörmətim var. Qarşılıqlıdır. Mənim də sənə böyük hörmətim var. Siz tanımırsınız kimdir, deyir. Mən də tanımadım, qızımı verdi. Rafiq, siz tanımırsınız nə? Aydın məsələ, mənim bütün Azərbaycan tanıyır. Bir dəqiqə, Rafiq, sənin qızın, Allah rəhmət eləsin, döyülüb, döyülərkən xəsarət alıb və həmin xəsarətdən xəstəxanada vəfat edib. Bu, bir mənalı olaraq mənim mövqeyim. Amma bu döyülmədə Rizvan müəllimin iştirakı etmək ehtimalı sıfırdan da aşağı. İştirakı olmayıb, deyək, təşkilatçılığı olubdur. Təşkilatçılığı da ola bilməz. Təşkilatçılığı inandırıcı deyil. Nədən gəlirinin döyülməsini sifariş eləsin? Xeyr. Əgər xəbəri olmasa belə, təşkilatçı olmasa belə, xəbəri olmasa belə, bu sirri bilib buna susub ailəsinin tərəfini tutmasa, o günahı işləmiş qədər bir şey. Deyirəm, xanım, bizim cinayət qanunvericiliyimiz mütərəqi xarakter daşıyır. Bizim cinayət qanunvericiliyimiz şəxsi imkan verir ki, öz ailə özlərinə qarşı ifadə verməsin. Ona görə də o bilə bilər. Amma gəlib onları mənim evladlarım onu döyüb, öldürüblər deməsi ona başqa ucalığı gətirməyəcək. Ona görə də o susur. Susur, susmaqda da haqlıdır. Susmaq da haqlı deyil. Hər şeydən mənim. Döyülüb, döyülədən xəsarat alıb, xəsarat nəticəsində vəfat edib. Günahı işləməsə belə, günaha susması, günahı işləmiş qədər özlə günahı. Mən bura gələn gündən, mən deymişəm bu xoşqədəm xanıma, o uşağa bizim evdən xəsarat dəyməyib. Yenə də deyirəm, axıra kimdə deyəcəm. Kim vurdu o qədər? Axıra kimdə deyəcəm. O işkəncələri kim elə? Uşaq sizin gəlinizdir, düzdür. Sizin bir xəsarətiniz dəyməyibsə, bu gəlinin döyülməsini siz necə bilməyə bilərsiniz? Yox, döyülmür ki, bilməmişim. Xanım, bilər. Döyülmür ki, bilməmişim. Ola bilsin, bilir. Amma bunu deməməkdə haqlıdır. Nə vadə, xəstə yatan uşağı kim döyər? Allah böyüdən baxın. Bu cinayətin üstünü burada açmamaqda haqlıdır. Uşaq düşürsünüz, o bir validin, bir ata. Əgər bu cinayətin üstünü açsa, onun evladları cinayət məsuliyyətinə cəlb olunacaq. Ona görə də heç kəs onun üstə gələ bilməz. Amma evladı rəhmətə gedib. Amma birbaşa o bu döyülmədə iştirak edib, bu yanlış. Bu mümkün deyil. Amma 19 yaşlı bir qızın vəfadından söhbət gedir. Onun da evladı rəhmətə gedib, düzdür. Yəni, o evladının tərəfini tuta bilər. Amma ondan da daha canı yanan bir ata var burada. Daha çox canı yanan, daha çox xəyalları var idi övladı ilə bağlı. Ay bacım, ondan çox mən yanmışam. O mənim evimə gəlib, gəlin, mənim uşağımdır o. Nə qədər gəlin olursa olsun, ata ayrı bir şeydir, qayın ata tamamilə ayrı bir şeydir. Onu böyüdən, bu yaşa gətirib çatdıran, bütün əziyyətini çəkən, hər şeyin qarşılığını verən onun atası olub. Siz bir ilə uşağa baxmışsınız. Siz bir ilə onu gəlin olaraq qəbul edib özünüzdə saxlamışsınız, amma bir ilə qədər onun atası baxıb. Onun atasında olan haqqın 1% belə sizdə yoxdur. Çox üzr istəyirəm. O uşağa bizdən xəsarət dəymir. Mən onu deyəm, axıra kimi onu deyəcəm. Atasında olan haq yoxdur. Yəni, onun atası tamamilə haqlara sahib. Tamamilə fərqli bir haqlara sahib.